Heç kim eşitmədi. Bizə deyir ki, qoxumasanız 200 manat iştirak olacaq. Gör bu nə çətin havadır ki, hörmətli qonaqlar. Bunun cəriməsi 200 manatdır. Gör onda bunun nəməri nə qədərdir, hə? Ona görə deyirəm, ayaq qardaş, oxusaq da nə olacaq oxuya bilsək. Mübarəkdir mən sizə. Thank you.
deyildi qarım, ağlamasın. Ayrılığa səbəb olan günahkarım ağlamasın. Günahkarım ağlamasın. Unutmasın o çağları, ağladardı ben ağları. Bak sinem ister bu dağları, çəkən yarım ağlamasın. Deyildi qarım ağlamasın. Bulaklardan tatmışam da, emmişam da. Eşk olsun, kardeşler söz değermandaşıdır.